Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin məlumatına əsasən, son dövrlər Qida Təhlükəsizliyi Agentliyinin adından su istifadə etməklə kiçik və orta sahibkarların fəaliyyətinə qanunsuz müdaxilə və əsassız tələblərin irəli sürülməsi faktları ilə bağlı agentliyə vətəndaşlar tərəfindən müraciətlər daxil olur. Daxil olan müraciətlər araşdırılaraq hüquqi qiymətini tapması üçün hüquq mühafizə orqanlarına göndərilir. Həmin qanunsuz əməllərlə əlaqədar artıq aidiyyatı qurumlar tərəfindən cinayət məsuliyyətinə cəlb olunan şəxslər də var. Agentliyin informasiya təminatı və innovativ həllər şöbəsindən verilən məlumata görə, görülən tədbirlərə baxmayaraq, son günlər ölkəmizin müxtəlif rayonlarında fəaliyyət göstərən kiçik marketlərdə özünü agentliyin faktaraşdırıcı missiyası adı ilə təqdim edən və mağazalarda yoxlama aparılmaması müqabilində rüşvət tələb edən şəxslərlə bağlı məlumatlar da daxil olur. Agentlik vətəndaşları və qida sahəsində fəaliyyət göstərən sahibkarları qurumun adından su istifadə edərək dələduzluq yolu ilə əsassız tələblər irəli sürən belə fırıldaqçılara qarşı ayıq-sayıq olmağa və həmin hallarla qarşılaşarkən dərhal hüquq mühafizə orqanlarına yaxud agentliyin 1003 çağrı mərkəzinə məlumat verməyə çağırır. Dövlət orqanının nüfuzuna xələl gətirməyə cəhd göstərənlərlə əlaqədar qanunvericilik çərçivəsində ən sərt tədbirlər görüləcək və qanuna zidd əməllərin qarşısı bundan sonra da qətiyyətlə alınacaq.